Sumqayıt şəhəri 3-cü mikrorayon ərazisində 1986-cı il təvəllüdlü Faris Şəbiyevin almış olduğu xəsarətlərdən xəstəxanaya aparılarkən yolda ölməsi barədə Sumqayıt şəhər prokurorluğuna məlumat daxil olub. Prokurorluqdan verilən məlumata görə aparılmış araşdırmalarla zərər çəkmişin qohumu 1978-ci il təvəllüdlü Rəşad Şəbiyevin şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı bıçaqla Faris Şəbiyevin sol kürək nahiyəsinə xəsarət yetirməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Sumqayıt şəhər prokurorluğunda Cinayət Məcəlləsinin 126.3-cü qəsdən sağlamlığa ağır zərər vurma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb. Rəşad Şəbiyev şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. İş üzrə istintaq davam etdirilir. Qurban Vidadioğlu, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.